Azərbaycan ərazilərində terrorçuluğu maliyyələşdirmə, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və fəaliyyətində iştirak etmə, Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə cinayətlərinə görə həbs edilən və hazırda Dövlət Təhlükəsizliyi Xidmətinin istintaq təcrizxanasında həbsdə olan Ruben Vardanyanın qəhrəmanlaşdırılması kampaniyasına start verilib. Vardanyanın çirkli pulları ilə maliyyələşən qrupun, hətta onun Nobel sülh mükafatına namizədliyinin irəli sürülməsi istiqamətində absurd iş apardığı barədə də məlumatlar yayılır. Ruben Vardanyanın kimliyinə, kirli keçmişinə nəzər salmağa ehtiyac var. İnternetdə kiçik araşdırma apardıqda məlum olur ki, mütəşəkkil cinayətkarlıq və korrupsiya hesabatı layihəsi OCCRP Ruben Vardanyan barədə Z-Troika Landramat kimi təqdim edilən araşdırma hesabatını təqdim edib. Bu təşkilat bir çox hallarda ayrı-ayrı dairələrin sifarişi ilə hazırladığı qərəzli hesabatları ilə tanınsa da, bu təfəki hesabatda kifayət qədər tutarlı faktlar və sənədlər təqdim olunur. Hesabatda Ruben Vardanyanın Rusiyanın ən böyük investisiya bankı olmuş, sahiblik etdiyi Troika Dialog və heç nədən xəbər olmayan erməni fəhlələrin adlarına yaratdığı nəhəng offshore şirkətlər vasitəsilə milyardlarla məbləğdə sirkli pulların yuyulmasına, qeyd edilən qanunsuz əməliyyatlardan nəhəng gəlirlər əldə etməsinə dair üzə çıxan çoxsaylı faktlar təqdim edilir. Hesabatda deyilir ki, nəhəng offshore şəbəkəsi milyardlarla pul vəsaitlərinin dövriyyəsini Rusiya Federasiyasına məxsus banklar vasitəsilə həyata keçirib. Əvvəlcədən qeyd edək ki, Ruben Vardanyan və adını eşidəcəyiniz Armen Usyanın hər ikisinin erməni mənşəli olmalarından başqa hər hansı ortaq nöqtəsi yoxdur. Vardanyan bir vaxtlar ölkənin ən böyük özəl investisiya bankı olan Troika Dialoga rəhbərliyi edən zəngin rusiyalı bankirdir. Onun barəsində Davosda keçirilən Dünya İqtisadi Forumunda da danışılıb. O, vətəni Ermənistan üçün xeyriyyəçilik layihələrinə 10 milyonlarla dollar vəsait xərcləyib. Vardanyana fərqli olaraq Usyan isə Moskvada mənzillərin təmir edilməsi biznesinə başlamazdan əvvəl öz vətənində həyat yoldaşı və valideynləri ilə eyni mənzildə yaşayan mövsümü inşaat işçisi idi. Lakin Usyanın əvvəllər heç vaxt görmədiyini dediyi üzərində imzası olan sənədlər Troikaya, əksər hissəsi Rusiya elitası olan bank müştərilərinə münasibətdə milyonlarla vəsaitin offshore şirkətlər vasitəsilə köçürülməsini nəzərdə tutan Troika Landramatına qədər gedib çıxır. Usyanın adı və pasportunun sürəti Troikanın sistemində mühüm rol oynamış offshore şirkətlərdən birinə aid bank sənədlərində aşkar edilib. Bu şirkət 2006-cı ildən 2013-cü ilin əvvəlinə kimi fəaliyyət göstərərək mürəkkəb maliyyə şəbəkəsi yaradan azı 75 şirkətdən biri idi. Bu müddət ərzində Troika 4,6 milyard Amerika Birləşmiş Ştatları dolları vəsaitin sistemə daxil olmasına, həm də 4,8 milyard dollar vəsaitin sistem vasitəsilə müəyyən istiqamətlərə yönəldilməsinə şərait yaradıb. Bu əməliyyatlar üzrə qarşı tərəflər arasında böyük qərb bankları olan Citigroup, Deutsche Bank da çıxış edib. Əvvəlki çirkli pulların yuyulması sistemlərində olduğu kimi, burada da böyük əməliyyatların çoxu uydurma ticarət sövdələşmələri əsasında həyata keçirilirdi. Saxta invoyslar, dırnaqarası mallar, ərzaq malları, metal mallar, fakturalar və avtomobil hissələri kimi müxtəlif adlarla rəsmiləşdirilirdi. Sızmış məlumatlara daxil olan invoyslar, proksilər, həqiqi sahibin gizlədilməsi məqsədi ilə müvəkkil edilmiş digər şəxslər tərəfindən təsdiq edilərək Troika.ru elektron post ünvanlarından göndərilib. Bu əməliyyat portreti OCCRP və Litvanın 15000.lt xəbər saytı tərəfindən əldə edilən və 21 media partnyoru ilə paylaşılan bank əməliyyatları və digər sənədlər toplusundan aşkarlanıb. Bütövlükdə qeyd edilən məlumatlar 238.000 şirkət və insan tərəfindən aparılan 1,3 milyondan çox bank əməliyyatlarından, eləcə də minlərlə elektron məktub, müqavilələr və şirkət qeydiyyatı formalarından əldə edilib. Maliyyə landramatları sadəcə çirkli pulların yuyulması sistemi deyil, bu həm də gizli investisiya vasitəsi, rüşvət ehtiyatı, vergidən yayınma sxemi və daha çoxudur. Troikanın müştəriləri bu sistemdən Böyük Britaniya, İspaniya və Montenegroda əmlak, yəni lüks yaxtalar və sənət əsərləri, tibbi xidmətlər və dünya çempionatının biletlərini almaq, övladlarının nüfuzlu qərb məktəblərində oxumaları üçün təhsil haqqını ödəmək, hətta kilsələrə ianə etmək məqsədi ilə istifadə edirdilər. Əlavə olaraq, Troika Landramatı mütəşəkkil cinayətkar qruplara və fırıldaqçılara öz cinayətlərindən əldə edilən gəlirləri yumaq imkanı verirdi. O, CCRP və tərəfdaşlar Rusiyada özlərinə məxsus pul vəsaitlərinin mənbəyini gizlətmək məqsədi ilə maliyyə landramatı şirkətlərindən istifadə üçün bir neçə yüksək səviyyəli fırıldaqları müəyyən edib. Moskvanın Şeremetyevo havalimanında yanacaq fırıldaqçılığı kimi tanınan bu mexanizmlərdən biri 2003-2008-ci illər arasında fəaliyyət göstərmiş və Rusiya dövlətini 40 milyon dollardan çox vergi gəlirindən məhrum etməklə aviasiya yanacağının qiymətlərini süni şəkildə şişirtmiş
və təyyarə biletlərinin bahalaşmasına səbəb olmuşdu. Həmin dələduzluqda iştirak edən şirkətlər tərəfindən Troika-Landromat hesablarına 27 milyon dollardan çox pul vəsaitlər göndərilib. Landromatla əlaqəli ikinci əhəmiyyətli cinayət araşdırması bir neçə Rusiya Federasiyasına məxsus sığorta şirkəti tərəfindən həyata keçirildiyi iddia edilən vergidən yayınma mexanizmini əhatə edir. Hansı ki, bu vasitə ilə sistemə 17 milyon dollar vəsait yerləşdirilib. Sergey Tixomirov adlı şəxs külli miqdarda pul vəsaitlərinin göndərilməsini pərdələmək məqsədi ilə sığortaçılarla saxta xidmət müqavilələri bağlamaqda ittiham olunmuş və onun ittihamçılarının gəldiyi nəticəyə görə bildirilir ki, Sergey Tixomirov pul vəsaitlərini xaricə çıxarmazdan və ya nağdlaşdırmazdan əvvəl bir neçə hesaba köçürmüş və həmin vəsaitlərin bir hissəsinin köçürüldüyü yekun hesab Landromat şirkətləri olmuşdur. Başqa bir iş üzrə ən azı 69 milyon dollar pul vəsaiti Rusiyalı Vialincel ifaçısı Sergey Roldugin ilə əlaqəli şirkətlərə köçürülüb. O, mənbəyi bilinməyən böyük sərvətinin OCCRP, Beynəlxalq Araşdırması Jurnalistlər Konsorsiumu və Panama Sənədləri layihəsində media nümayəndələri tərəfindən aşkarlanmasından sonra məşhurlaşıb. Roldugin'in şirkətlərinin Landromatdan aldığı pul vəsaitlərinin bir hissəsi Rusiyada böyük vergi fırıldaqları nəticəsində yaranıb və bu fakt ifşa edildikdən sonra həbsxanada vəfat edən Rusiyalı hüquqşünas Sergey Magnitski tərəfindən aşkar edilib. Çirkli pulların yuyulmasını həyata keçirən şirkətlərdə aparılan bir çox əməliyyatlarda əsas fiqur Armen Usyan çıxış edirdi. 34 yaşında Moskvada mövsümü inşaat işçisi kimi işləyən Usyan heç bir zaman investisiya bankiri olmamışdı. Usyanın imzası bir neçə başqa erməni ilə birlikdə Troika Landromatında həyata keçirilən müqavilələrdə və bank sənədlərində müəyyən edilib. Köhnə hərbi pencək və papaq geyinərək yüksək səviyyəli maliyyə ilə bağlı suallara cavab vermək üçün yanvarda o evlərinin soyuq qonaq otağında jurnalistlərin qarşısına çıxmışdı. Öz müsahibəsində Usyan bildirmişdi ki, o imzasından istifadə edərək Ukiyo bankında hesabı qeydə alınan Panamada yerləşən pul yuma şirkəti Dino Capital SA şirkətinin mövcudluğu haqqında məlumatsızdır. Bank hesabı sənədlərinə onun pasportunun sürəti əlavə edilsə də, Usyan israrla bildirmişdi ki, həmin sənədin ortaya necə gəlməsi ilə bağlı hər hansı fikri yoxdur. Sadalanlılar Rubey Vardanyanın iqtisadi cinayətlərinin kiçik bir hissəsidir. Maraqlıdır ki, onun qəhrəmanlaşdırılması kampaniyasında iştirak edən qrup məhz bu cinayətlər hesabına əldə edilən çirkli pullarla maliyyələşdirilənlərdən ibarətdir.